Salam, hər vaxtınız xeyir olsun əziz müştərilər. Sizə masa hazırda yeni tikilmiş bir həyət evin çəkilişindəyik. Masa hazırda yerləşir həyət evimiz 2 mərtəbəli həyət evidir. Təzə tikilmiş məktəbin düz yanında yerləşir evimiz. Çox geniş bir həyətimiz var. 3 sot içərisində tikilmiş 2 mərtəbəli 4 otaqlı həyət evidir. Ümumi sahəsi evin çöldən çölə 167 kvadratdır. Qiyməti 78.000 manat. Real alıcı olarsa qiymətdə endirim olunacaq. Ev monolit betonla tikilmişdir. Bura bizim həyətimizdir. Buradakı hələ ki ev təmirdən yeni çıxıbdır. Materiallar götürüləcəkdir buradan. Bura bizim geniş bir həyətimizdir. Bu da evimizdir bizim. Gözəl bir fəsadı var evimizin. 2 mərtəbəli 4 otaqdan ibarətdir. Real alıcı olarsa qiymətdə endirim olunacaq. 78.000 manat kupcalı həyət evi satılır. Keçək sizə bağımız da var arxada. Yəni bağ kimi istifadə edirsiniz həyəti. Burada bir xudmani bir yer var. Bağ kimi istifadə edə bilərsiniz. Ümumi sahəsi 167 kvadrat evimizin çöldən çölə. Real alıcı olarsa qiyməti 78.000 manatdır. Real alıcı olarsa qiymətdə razılaşmaq olar. Endirim olunacaqdır. Kupcalı həyət evidir. Monolit betonla tikilib həyət evimiz. Bu bizim evimizin fasadıdır. Çox gözəl bir fasadı var evimizin. Girək sizə otaqlarımızı göstərək. Çox geniş bir koridorumuz var burada bizim əziz müştərilər. Qapıdan girəndə solda yerləşir bizim gözəl bir zalımız. Çox geniş bir zalımız var burada. Ümumi sahəsi 167 kvadratdır. Çöldən çölə evimiz. 3 sot torpağın içərisində tikilibdir evimiz. Kupcalıdır. Qiyməti 78.000 manatdır. Real alıcı olarsa qiymətdə razılaşmaq olar. Bura bizim mətbəximizdir. Çox gözəl bir fasadlı mətbəximiz var burada bizim. Buradan həyətə baxışdır mətbəxdən. Monolit betonla tikilibdir, qoşadaşla tikilibdir evimiz. Ümumi sahəsi 167 kvadrat, 3 sot torpağın içində tikilibdir. Burada bizim qladovkamızdır. Burada isə yerləşir bizim sanuzerimiz. Çox gözəl bir sanitar qovşağı, sanuzeri yerləşir burada. Evimiz 4 otaqdan ibarətdir. Ümumi sahəsi 167 kvadrat, evin çöldən çölə. Qiyməti 78.000 manat. Real alıcı olarsa qiymətdə razılaşmaq olar. Pilləkəndən çıxanda sağda yerləşir belə bir gözəl mənzərəli sanitar qovşağı. Burada geniş bir koridorumuz var. Burada bir yataq otağımız yerləşir. Buradan həyətə baxış var. Ümumi sahəsi 167 kvadrat metr. Çöldən çölə qiyməti 78.000 manat. 3 sot torpağın içərisində tikilibdir evimiz. Buradan həyətə baxış var. Bütün otaqların pəncərəsi həyətə baxır. Burada isə 4-cü otağımız yerləşir. Evimiz masa hazırda yeni tikilmiş düz təzə məktəbin qarşısında yerləşir. Burada bizim həyətimizdir.
Məktəblə evin arasında 2 dəqiqəlik yol var əziz müştərilər. Masazırda yerləşir. Çox gözəl bir evdir. Kupcalı həyət evidir. 2 mərtəbəli. Ümumi sahəsi 167 kvadrat metr. Qiyməti 78.000 manat. 3 sotun içində tikilmiş bir evdir. Real alıcı olarsa qiymətdə razılaşmaq olar. Xahiş edirəm əziz müştərilər, kanalımıza abunə olub, bəyənməyi unutmayaq. Bugünlük bu qədər.